Yəni işləmək istəyən özü üçün Azərbaycanda iş tapa bilər. İş var, bizə yoxdur. İş var. Hamıya var, bizə iş yoxdur. Kimin üçündür işlər bu dəqiqə? İş o deyil, yuxarıdakılar üçün, bizim üçün yox. Öz qohumları üçün. Qohumları üçün, zadları üçün, bizə yoxdur. Gəlib içə baxdıran yox. Bizi bizə nətər baxırlar? Bizdəki kör itlər kimi baxırlar ki, vəhşi itlər olur. Onun üçün baxıb keçirlər balamın canından. 92, 93-dən çox ağır vəziyyətdir. Bax burada oturan oğlanlar heç birinin evində bax 10 manat pulu yoxdur ki, ailəsinə çörək alsın aparsın. Yəni əgər bilmək istəyirsinizsə, millətin vəziyyəti, opşib Azərbaycanın vəziyyəti nə gündədir? Burada gəl bircə gün dayan, gör cəmaatın vəziyyəti nə gündədir. Allaha and olsun millət acından qırılır. Mən ustayam, bax bu da elektrikəm. Mənim işim qardaş ayda bir dəfə düşür. Mən nə ilə dolanmalıyam? Mənim üç oğlum var evdə. Mən yetimçiliklə, zülmlə uşaq böyüdürəm, oğul böyüdürəm. Bircə manat mənə vermir ki, gəl uşağı böyüdüt. Mənə indi sabah deyəcək ki, ver uşağı əsgərliyə aparım, verməyəcəm. Özümü öldürəcəm, özümü yandıracam, verməyəcəm. Mənə sosial düşür, tutaq ki, düşür mənə, hə. Mən onu düzəldə bilmirəm qardaş. İtin zulmunu çəkirəm, sürünürəm ayım bana, düzəldə bilmirəm o sosialı. Mən nə ilə dolanmalıyam? Mən yox, millət nə ilə dolanmalıdır? Şəxsən öz adımdan deyirəm. Vəsiqə düzəldirəm, çıxıb gedəcəm bu Ha, ölkədən. Göt millət tərk eləmək istəyir. Ailəmi də götürəcəm, çıxacam gedəcəm bu ölkədən. Yaşanılası ölkə deyil bu ölkə. Vətəndaşdan imtina edirsən. Ha, qardaş, İmtina eləyəcəm nifrət vətəndaşlıqdan. yaranır.